Yenə həvəsdən düşmə, əllərin aşağı düşməsi, Bəli. qayda filan qədər investisiya Bəli, yatırdım, falan elədim, yəni əmələ gəlmədi. Yəni bəli, bu risklərin əkinçilikdə minimumda saxlamaq bizim işimizdir. Yəni riskləri görüb, yəni təyin eləmək və lazımi investisiyaların vaxtında tətbiq olunmasındadır. Məsələn, adi taxılçılıqda bəzən mənim yoldaşlar deyirlər ki, Rasim, sən nəyə görə taxılı götürürsən? Get bağı götür, nə bilim, istixananı götür, orada yaxşı da qazana bilərsən, orada gəlirlilik də çoxdur. Ancaq bilirsiniz, taxılçılıq dövlətimiz üçün bir strateji əhəmiyyət kəsb edir. Bu gün Azərbaycan torpaqlarının böyük bir hissəsi taxıl əkini altındadır. Bu gün bizdə orta məhsuldarlıq ürək açan bir səviyyədə deyil. Bir çox adamlar onu primitiv görürlər. Amma mənim bir Azərbaycan vətəndaşı kimi Almaniyadan da gəlib burada xalqına xidmət eləməkdə məqsədim odur ki, biz orta məhsuldarlığı qaldıraq. Biz, mən belə doğru dildə deyim, Rus çörəyi yeməyək. Yəni Rusiyadan bir buğdanı alırıq və yaxud da ki, Qazaxıstandan. Biz özümüz öz daxildəki çörəyə olan, taxıla olan tələbatımızı ödəyək. Biz bugün mənim bir hədəfim də var ki, 2026-da əsas yemin formalaşmasından ötürü ciddi bir işlər görməliyik.